Təhsil Nazirliyi məktəbli formaları ilə bağlı yaşanan narahatlığa münasibət bildirib. Qafqazinfonun sorğusuna cavab olaraq Nazirlikdən bildirilib ki, 2022-2023-cü il tədris ilində yeni məktəbli formalarının tətbiqi ilə bağlı hər hansı məcburiyyət yoxdur. Şagirdlər ötən ilki formaları ilə məktəbə gələ bilərlər. Bununla bağlı məktəb direktorlarına şagirdlərdən məktəbli forması tələb etməmələrinə dair müvafiq tapşırıq verilib. Valideynlər məktəbli formalarla bağlı hər hansı sual və ya problem olduğu halda Elm və Təhsil Nazirliyinin 146-6 Bakı şəhəri üzrə təhsil idarəsinin isə 146-1 çağrı mərkəzi ilə əlaqə yarada bilərlər. Qeyd edək ki, son günlər forma almağa görə Bakı tikiş evinin eyni zamanda müxtəlif mağazaların önündə izdihamlı vəziyyət yaranmışdı.